Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız tanınmış reper Anar Nağılbazdır. Xoş gəlmisiniz Anar bəy. Xoş günlərdir Gülşəy xanım. Allah köməyiniz olsun. Əvvəlcə soruşaq ki, Azərbaycanda həyat necə davam edir? Söz adamı olmağın hansı çətinlikləri var? Söz adamı olmağın müsbət tərəfləri də var, mənfi tərəfləri də var. Müsbət tərəfləri odur ki, əlbəttə, deməli, sən öz sözünün ortaq, deməli, fikir bölüşən insanları tapırsan və ortaq fikri bölüşən dostların, yoldaşların var. Amma mənfi tərəflər əlbəttə bizdə söz bazarı artıq bu müstəqillik dövründən bir müddət əvvəl belə normal idi. Sonradan 2000-ci illərdən sonra artıq belə deyək ki, biraz körşalıbdır. Körşalıb, yəni o mənada ki, biraz ola bilsin, bəlkə biraz sənət etibarı da var burada. Çünki mənim bölüşdüyüm söz sənəti bizim milliyəm deyil. Bu xaricdən gələn bir deməli sənətdir və biz bu Azərbaycanda 25 ildir bunu təbliğ edirik. Və deməli çətinliklərimizə baxmayaraq ayaq üstə durmağı bacarmışıq çox vaxt və müəyyən dövrlər hətta gözəl deməli nəticələrimiz də olub, işlərimiz olub. Festivallarımız mı deyim, prodüser mərkəzlərimiz və insanlarla işlər, verilişlər, sonra məktəblər, yəni ki, kurslar nəzərdə tuturam. Bu şəkildə, yəni bu yöndə işlərimiz olubdur. Çox gözəl. Sizin bir müddət əvvəl, qısa müddət əvvəl işsiz olmağınızla bağlı bir xəbərlər izlədik. İş axtarırsınız. Sizcə devalvasiya büdcənizə çox mu təsir edib? Bizim zaten büdcəmiz artıq 10 ildir ki oranı. Və amma baxmayaraq yenə hər bir günümüzə, dəqiqəmizə şükür edən insanlarıq, şübhəsiz. Yəni hər halda Afrikadakından, Hindistandakından yenə yaxşıyıq deyə şükür edirik. Və ona görə deməli hələ ayaq üstəyik və şükür olam yəni ara sıra belə deyək də çox az olsa da amma belə dəvətlər olur və klublar şəklində filan. Yəni sırf söz sənətindən gedirsə mən artıq özüm də buna artıq hobbi kimi yanaşmağa başlamışam və ona görə sırf ona görə də deməli iş axtarışına çıxmışam ki, daimi bir iş. Əsasən də yəni öz ixtisasım üzrə televiziya rejissorluğu üzrə daha çox iş üçün baxıram. Çox təəssüf, yəni son 4 ildə, yəni bu işsiz qaldığım müddətdə televiziya rəhbərlikləri ilə, yəni media rəhbərlikləri ilə, bir çoxları ilə əlaqə saxlasam da, görüşlərim olsa da, danışıqlarım olsa da, yəni deməli, nədənsə işlə təmin edilməmişəm. Ola bilsin ki, biraz mənim yaradcılığımın, məsəl üçün, xofu yəni, və onların yəni, məsəl üçün, öz işlərini itirəcək xofu onları, yəni ki, belə narahat edibdir. Amma yəni mən sırf öz işimi sevən və yəni hər zaman yəni işlədiyim dövrlərdə yəni işlədiyim insanlarla həmişə bilirlər ki, yəni mən necə məsuliyyətlə işimə yanaşmışam və işimi sevə-sevə yəni yerinə yetirmişəm, ortaya çalışmışam ki, yəni
istəkdən də artıq, yəni gözəl materiallar, işlər təqdim edeyim, məsələn bir iş qoyum ortaya. Həmin də elan bir mənalı qarşılanmadı. Ajitaj yaratdı bir qədər. Fikirləşdilər, belə suallar olunur ki, Rizvan Cəbiyev kimi kifayət qədər tanınan və cəmiyyətdə əlaqələri olan bir şəxsin oğluna iş tapmaması bir qədər təəccüblüdür. Atanız sizin üçün heç iş axtardı mı bu illər ərzində? Bizdə ailədə o mənada demokratiya hökm sürür. Yəni ki, ona görə bir dam altında yaşamağımıza baxmayaraq, deməli, bizdə deməli, atam mənimlə nə mənim yaradıcılığımı mənimlə bölüşür, nə mənim sənətimi bəyənir, şübhəsiz tutduğum yolu və nə də ki, ideyalarımı, fikirlərimi dəstəkləyir və bu yöndə ona görə də iş axtarışına çıxmaqdan da belə mənim üçün yəni köməklik göstərməkdən də yəni çəkinir. Və bu da başa düşüləndir. Başa düşüləndir. Çünki yəni iqtidar partiyanın yaradıcılarından biridir və yəni mən onunla əslində fəxr edirəm. Yəni onun gördüyü zəhmət işlərlə yəni fərqi yoxdur hansı deməli deməli şəkildə ortaya yəni Azərbaycanımız üçün, yəni müstəqil dövlətimiz üçün iş həmişə vicdanla ortaya iş qoyubdur. Yəni informasiya haqqında qanunların müəllifidir. İctimai televiziyanın təsisçisidir, demək ideyan ümumiyyətlə müəllifidir. Və va belə. Sizin əsas işinizlə bağlı vəziyyət necədir? Seçkilərlə bağlı yazdığınız klipdən sonra sanki yaradıcılığınız səngiyib. Sizcə cəmiyyətin sizin dediyiniz, deyəcəyiniz sözə ehtiyacı yoxdurmu? Bilirsinizmi? Bizdə bizdə deməli varlı təbəqə, orta təbəqə və daha kasıb yaşayan təbəqələr mövcuddur. Biz üçüncü təbəqəyə, yəni artıq qara təbəqəyə aid insanlarıq. Yəni başımızı birtəhər girləyən insanlarıq, belə deyək. Yəni ki, və ona görə də əsasən əlbəttə ki, yəni bizim sözümüz, yəni bu əslində yəni qurduğumuz bu dövlətdə nəyə görə bu üçüncü təbəqənin olmamasını istəyirik? Biz istəyirik ki, insanlar daha yaxşı yaşasınlar, insanlarla problem olmasın. Və bu yöndə, yəni ki, bir vaxtlar məsələn Kirpi jurnalının sonra yəni Sovet dövründə həyata keçirdiyi yəni problemləri işıqlandırma. İndi düzdür. Yəni məsələn sizin kanalınız özü də yəni problemlərimizi işıqlandırır və yəni çox belə gözəl işlə məşğulsunuz. Və deməli biz də yəni çalışırıq sənətimiz yolu ilə. Düzdür? Rap sırf təkcə problemlərdən bəhs edən deyil. Bizdə əyləncəvi musiqidir filan da var klublar üçün filan belə. Yəni klublara gedərkən əlbəttə ki əyləncəvi musiqiləri səsləndiririk, oxuyuruq. Amma yəni daha çox etiraz musiqisidir belə deyək. Yəni bütün dünyada əslində rap şübhəsiz etiraz musiqisi kimi daha çox yəni bu küçədən gələn bir mədəniyyət kimi sonradan artıq özünün küləşən artıq deməli böyük bir sənətə çevrilən bir mədəniyyətdir. Hip-hop mədəniyyətinin bir qoludur. Hip-hop mədəniyyətinə aid məsələn Capoeira var. Bizim gözəl Taliyə müəllim Orucov Dünya Capoeira Federasiyasının artıq prezidentidir. Yəni çox layiqincə yəni onu təmsil edir. Ya, amma yəni bilməyənlər var ki, məsələn Capoeira özü də hip-hop mədəniyyətinə aiddir. Məsələn divarda şəkil çəkənlər qrafiti ilə məşğul olan rəsmlə bizdə mən çox gözəl rəssamlar tanıyıram ki, bu işin öhdəsindən çox gözəl yəni bir çox klubları, məsəl üçün hətta
o şəkildə deməli dizayn edirlər. Yəni ən çox underground klublar, yəni hələ bu gənclərin sevdiyi klublardır. Və və yəni qolları çoxdur. Rəqs istər breakdance olsun, istər bir çox başqa qollar, istər rapin özü olsun. Və bu bunu bir mədəniyyət şəklində, yəni biz ayrı-ayrı dövrlərdə, məsələn 90-cı illərdə daha çox deməli bu bütün qolları deməli bizdə var idi və inkişaf da var idi orada deyərdim. Yəni pis yaxşı harnası belə qazanırdılar və qazandırırdıq bir-birimizə. Məsələn, yəni rap və məşğul olan gənclərimiz daha çox idi 90-cı illərdə deyim sizə. Sonra 2000-ci illər gəldi və yeni dövr gəldi, yeni gənclər gəldi. Və o zaman biz fikirləşdik ki, biz bunu bir təşkilatlandıraq, yəni bir deməli təşkilat kimi bunu qeydə alaq. Hətta 2000-ə yaxın Azərbaycan üzrə deməli bu mədəniyyətin üzvlərini qeydə aldıq. İstər şəxsiyyət vəsiqəsi nömrəsi, telefon nömrəsi filan, nizamnaməmiz, əsasnaməmiz, hər bir şey, yəni hazır şəkildə. Və nazirliyə də müraciət etdik və bizə dedilər ki, siz ancaq qeyri-hökumət təşkilatı kimi fəaliyyət göstərə bilərsiniz. Yaxud da bir MMC kimi, filan kimi belənci. Bunların heç biri bizi qanun etmirdi deyə, sadəcə olaraq biz hər zaman yəni nazirliyimizdən və yuxarı deməli əyləşən insanlarımızdan yəni dəstəyi gözlədiyimiz üçün yəni istəyirdik ki, bu çox sivil qaydada, normal şəkildə olsun. Məsələn, xaricdə necədir? Xaricdə rap dəstəyi, hip-hop mədəniyyətinin dəstəyi həmkarlar ittifaqları tərəfindən gəlib və o yöndə deməli qalxıb inkişaf eləyib. Sonradan özəl kanallar, məsələn MTV kimi kanallar ayrı-ayrı ifaçıları deməli götürüb prodüserliyə və onların istər kliplərinin çəkilişi, göstərilməsi və konsertlərinin təşkili dünya üzrə, yəni belə işlərlə və ardınca həm şübhəsiz həm kanal özü kanal olaraq qazanır, həm ifaçı qazanır və ardınca deməli artıq ifaçı özü də bir özəl sonra şirkətini açır və bizneslə məşğul olur. Və bizdə bu yöndə bu inkişaf eləməyibdir. Şübhəsiz ki, ona görə yenə qeyd edilən bu ya Həmkarlar İttifaqı tərəfindən bizə belə bu şəkildə dəstək olmalıdır, ya Mədəniyyət Nazirliyi tərəfindən dəstək olmalıdır. Yəni ki, bu hip-hop mədəniyyətini bataqlıqdan çıxarmaq üçün və gənclərimizə dəstək olmaq üçün, gənclərimizin yəni ara-sıra bir çox televiziya layihələri biz hazırladıq. Hətta bizə hər dəfə dedilər ki, yəni siz bunu özünüz çəkməlisiniz və özünüz sponsorunu tapmalısınız. Ondan sonra biz sizi deməli yerlə televiziyada deməli yer verərik. Biz hətta deməli televiziya layihəsinin deməli çəkilişinə qədər razı olduq. Özümüzün deməli texniki imkanımız var idi və bir neçə verilişlər, çempionatlar, festivallar keçirtdi, orada tanınmış insanlar iştirak elədilər münsiflər heyətində belə və onları çəkdik, təqdim elədik, amma yenə də gəldi əlbəttə sponsor məsələsinin üzərində, orada qiymətlərin, yəni televiziyaların bazar iqtisadiyyatı şəklində işləməsi, yəni bu bizə məsəl üçün çox maneə yaratdı. Xaricdə isə tərsinədir məsələn, yəni dediyim kimi, yəni televiziya ifaçını dəvət eləyirsə, hətta verilişə bir müsahibə almaq üçün onun üçün də bir qonorar ödəyirlər. Yəni bizdə bu sistem tərsinə inkişaf edib. Çünki biraz yenə də qeyd edirəm, bizə kiçik klublar şəklində
qalmışıq. Yəni 80 nəfər, 100 nəfərlik klublarda, məsəl üçün, elə gedib iştiraklar. O da, məsəl üçün, il ərzində tutaq ki, belə deyək ki, 7-8 dənə, 10 dənə, ən ki, uzağı, ən yaxşı halda tutaq ki, bir 12-15 dənə tutaq ki, məsəl üçün, hansısa bir klubda ən yaxşı halda, o da yəni, hər il olmaz. O klublarda çox cüzi miqdarda məbləğ, məsəl üçün, alırsan. Çünki o klubun qazancı nədir ki, məsələn, yəni, o da çox belə şey eləsin. Çünki onlarla ya bilet satırlar, ya giriş haqqı şəkilində edirlər və oradan əldə etdikləri, yaxud məsəl üçün bardan əldə etdikləri, ən yaxşı klublar bardan əldə etdikləri puldan, yəni o artistlərə, məsəl üçün 100 manat, 200 manat, 300 manat dəyərində deməli, məbləğ ödəyirlər. Sizin axtaracağınız iş, yəqin ki, hələ tapmamışsınız. Hansı məvacib sizi qani edərdi? Mənə də, əlbəttə, indi bugünkü göstəricilərlə heç olmasa aylıq məbləğ aşağı bir 500 manat məbləğində bir, məsələn, yəni hələ ən 500 manat da bu dəqiqə, məsəl üçün özünüz bilirsiniz ki, yaşam üçün, bir ailə başçısı üçün əslində bir şey deyil. Amma yenə də, məsələn, tutaq ki, heç olmasa bir 500 manat məbləğində. Yəni, televiziyalarımızda bu maaşlar falan var, belə işlər var. Mən sahəm də televiziya rejissorluğudur. Amma çox təəssüf edirəm, nədənsə televiziyalar eşitmirlər səsimizi. Vaxtı ilə Aynəs rəhbərliyi ilə də danışmışam, çox danışmışam, çox istəmişəm, işləyim orada, məsəl üçün, istər. İctimai televiziyanın rəhbəri, məsəl üçün, Cəmil müəllim Quliyev mənim əslində İncəsənət və Mədəniyyət Universitetində kurs rəhbərim olub. Və Mədəniyyət televiziyası rəhbəri olan vaxtlarda mənə söz vermişdi ki, işlə təmin edəcək, köməkliyə edəcək. İstər Space-in müdiri, məsəl üçün, Vaqif müəllim, istər digərləri, məsələn, şəxsi danışıqlar olsa da, işlə təmin edilməmişəm. Bayaq atanızın gördüyü işlərdən danışdınız, hakimiyyət üçün, özünüzün dediyi kimi dövlət naminə gördüyü işlərdən danışdınız. Bəs ədalətlidirmi belə bir dövlətçiliklə dəstək olan bir şəxsin övladının cüzi məbləğdə iş axtarması və tapa bilməməsi? Sizcə ədalətlidirmi? 500 manat cüzi deməzdim. Yəni, indi mənim üçün normal olar. Yəni, bir, yəni heç olmasa olmayan yerlə işləmək üçün, yəni yaşayışı üçün, ailə biltərinizi saxlamaq üçün. Amma inşallah, yəni, ümidimiz Allahdandır. Yəni, ümidimizi kəsmirik, çünki azərbaycanlıyıq. Onlar da azərbaycanlıdırlar. Ətrafımız, yəni, dostlarla doludur. İnşallah, yəni, xəbərləşib belə bir-birinə, bəlkə çatar xəbərlər. Bəlkə dəvət edərlər, bir işlə təmin edilərik. Yəni, son ümid həmişə deyir, yəni... Son deyil. Son deyil, ay son. 2013-cü ildə, yəni sonuncu seçkilərlə bağlı gəl seçkilərə refiniz belə iddialar var ki, o səbəb olub sizdən işdən çıxarılmağınıza, bugün iş tapa bilməməyinizə. Bəs yazıb ictimailəşdirmədiyiniz refləriniz varmı? Bugün yazmışsınız, amma hələ heç kimə göstərmirsiniz. Var, elə reflər çoxdur. Var, elə yarımçıq qalmış belə işlər var. Onlar da bəzi səbəblərdən, yəni müxtəlif səbəblərdən, yəni yarımçıq qalıbdır. Bəzi bizim ölkədə, yəni bəzi ölkələr demək, bizim ölkədə bir qədər etiraz edən, müxalifətə yaxın olan sənətçilərin, ziyalıların sıxışdırıldığı, təqib olunduğu artıq heç kəsə sir deyil. Sizcə o təqiblər əsasdırmı ki, ziyalı, yəni siz də söz adamısınız, ziyalı hesab eləmək olar, o bir küncə sıxılır, susur, yaxud da hakimiyyətə yarınmaq üçün fürsətdirmi? Yəni, Azərbaycanda ziyalı hakimiyyətə müxalif ola bilməzmi? Valla biz, mən məsələn, sırf özüm baxımından götürürəm, deyirəm ki, bizdə müxaliflik deyilən bir şey yoxdur. Biz yəni müxalif mövqədə deyilik, müxalif mövqə tutmamışıq və tutmarıq da. Sadəcə biz yəni söz deməli sahəsinin ustası kimi deməli öz sahəmizdə yəni
çalışırıq. Yenə dediyim kimi ara sıra əvvəldən başladığımız yolu davam etdirək. Yəni xalqın içində olan bəzi problemləri işıqlandıraq, o yerlərə ki işıq düşmür. O deməli küçələri problemlərini, o deməli tinlərin, məhəllələrin problemlərini, insanların problemlərini işıqlandıraq. Çünki deməli əl tutmaq əlbəttə əlidən qalıb və indi biz də bacardığımız qədər, yəni deməli bu şəkildə edirik. Bu şəkildə. Demokratiyanın azacıq da olduğu, var olduğu ölkələrdə söz adamları, sənətçilər, ziyalılar ölkədə baş verən haqsızlıqlara etiraz edirlər. Azından azadlıq deyə qışqırmasalar da öz əsərləri, yazdıqları, yaratdıqları əsərlər vasitəsilə etiraz edirlər. Amma Azərbaycanda biz bunu görmürük. Sizcə bizdə ziyalı niyə susur? Ən azından o etirazını yansıtmır əsərlərinə. Mahnısına mı deyək, şeirinə mi deyək? Niyə susur ziyalı? Valla, məsələn, biz susmuruq. Biz gördüyünüz kimi susmuruq. O susanlara yəqin ki, onu şamil eləməlisiniz. O sualı verməlisiniz. Biz həmişə haqq sözü carçısı olmuşuq. Yəni, ilk carçılarından olmuşuq hətta. Yəni, çalışmışıq ki, Azərbaycan həqiqətən də yəni, demokratik, sivil bir ölkə olsun, dünyəvi bir ölkə olsun və bu dünyəviliyimizlə dünyaya açılaq. Və ilk günlərimizdən bizim yəni yaradıcılığımızda deməli əyləncəvi xarakterli musiqilər, mahnılar, rəplər var idisə, yanaşı olaraq həmçinin biz deməli rəpin etiraz növünü də deməli inkişaf etdirildik. Yəni İlk çıxışlarımız birinci Qarabağ problemi barəsində Qarabağ bir vəfa mahnısı var idi. İlk mahnım olub 90-ın sonu yazılıb 91-ci ildə deməli çıxıbdı o mahnı. Sonradan Salam Gənclər adlı gənclər haqqında gənclərin problemləri də biraz işıqlandıran bir mahnı var idi. Daha sonra deməli qəribə həyat, narko dünya və bu kimi yəni kasıbların mahnısı, Malakanda gedən o alver, pul alveri haqqında o bir deməli o zaman yazılmış bir mahnı idi. Yəni gördüyünüz kimi yəni yaradıcılıqda həmişə olubdu belə mahnılar. Köhnə kişilər və bu cür mahnılar var idi. Ferrari. Mən ümumi ziyalardan soruşurdum sizi. O sual sadəcə mən görmədim ki, mənə aiddir. Yəni, dediniz ki, ziyalı niyə susur? Yəni, məsəl üçün, yəni, dediyim kimi, bizdə susmaq olmayıb, rapdə susmaq olmayıbdır. Heç Azərbaycandan köçüb başqa bir ölkədə yaşamağı, yazmağı düşündünüzmü? Təkliflər olub. Hər zaman, amma birincisi, torpağa, dövlətə biz çox bağlı insanlar olduğumuz üçün və ondan sonra da bura bizi bağlayan ata, ana, ailə, uşaqlar filan bu cür, yəni uşaqların burada yaşamaq istəyi daha çox bizi burada əlbəttə qərarlaşdırır və şübhəsiz ki, yəni və ondan da başqa dövlətimizə zidd olaraq nəsə bir imigrant kimi məsəl üçün olmamaq arzusu da, yəni getməmək arzusu da yəni bizi o addımı atmağa qoymayıb. Bir müddət əvvəl Aslan Şahverdiyev adlı bir deputat ölkədən kənarda yaşayan Azərbaycanlıları, iş üçün gedən Azərbaycanlıları təhqir etmişdi, atpad adlandırmışdı. Ümumiyyətlə, siyasi gündəmi izləyə bilirsinizmi? Siyasi hadisələr, replikalar, siyasi məhkəmələr tanışdınızmı? Şübhəsiz, xəbərlərlə maraqlanıram, hər gün xəbərlər izləyirəm və mən çox pis baxıram, yəni o Aslan dediyi sözə. İnsanlar haqqında, birincisi çünki Azərbaycanlılarımız haqqında deyirik. Biz sayca o qədər də çox
böyük bir millət deyilik, amma ürəyicə çox böyük bir millətik. Yəni, yəni mən istər xaricdə yaşayan azərbaycanlılarımı görmüşəm və vadar olub gedənləri, yaxud işlə bağlı, məsəl üçün gedib işləyənləri, bir təhər ailəsinə bir tikə çörək qazananları və onların yəni zəhmətlərini, əziyyətlərini gözümlə şahid olmuşam. Orada layiqincə bizi təbliğlərinin şahidi olmuşam. Və ona görə yəni ki, şübhəsiz ki, yəni azərbaycanlı olan bir kəs, yəni azərbaycanlının böyüklüyünə inanan bir kəs heç zaman belə ifadələr işlətməməlidir. Bu günlərdə bir blogerin oğurlanması, səhər gün məhkəməyə çıxarılması və onun polisə işgəncə verilməsi iddiaları gündəmi cəlb edib. Həmçinin qısa müddət əvvəl gənc reper vardı. Gənc reper Camal Əlinin klipi onun bütün ailəsinin təzyiqə məruz qalmasına nəticələnmişdi. Bu tipli xəbərləri izləyəndə, ölkələ bağlı bu tip xəbərləri izləyəndə nə düşünürsünüz? Yenə də deyirəm, bir azərbaycanlı olaraq heç bir azərbaycanlının əzilməsini, yəni basılmasını istəmirəm. Və əlbəttə istəyirəm ki, hər şey hamıda yaxşı olsun, gözəl olsun, hamı birliyimiz yaransın, həqiqi birliyimiz yaransın və bu birliyə həqiqi inam olsun, məhəbbət olsun insanlarda. Və ona görə bu yöndə, yəni mən şübhəsiz ki, razı deyiləm, bəyənmirəm əlbəttə ki, belə xəbərlərim. Son olaraq soruşum. Atanız Rizvan Cəbiyev informasiya azadlığı haqqında qanunun müəlliflərindən, yaradıcılarından biridir və əsas təşəbbüskar idi. Dəfələrlə mediada alovlu çıxışlar edirdi, bu yadımdadır. Və iddialar var, belə fikirlər var ki, məhz mediaya qarşı ciddi təpkilər bu qanunun qəbulundan sonra başladı. Medianın azadlığı ciddi şəkildə daraldı. Sizin atanızla bu tip müzakirələriniz olubmu? Və ümumiyyətlə, ölkədə söz azadlığının qanedici olduğunu düşünürsünüzmü? Biz yox, mən açığı çox belə müzakirə etməliyik və bizim belə yəni istər siyasi filan belə yəni müzakirələrimiz həqiqi mənada da olmur atanla. Çünki birinci özümü bir siyasi siyasətdə görməyən bir insanam. Sadəcə öz fikrim ola bilər şübhəsiz. Amma o ki, qaldı söz azadlığına. Söz azadlığı 25 ildir mən bu fəaliyyətlə məşğulam. Var. Var, söz azadlığı var. Amma sadəcə olaraq gördüyünüz kimi, məsəl üçün xof var, qorxu var buna qarşı. Bəzilərimizdə öz kreslosunu itirmək qorxusu filan insanlarda bəzilərində. Və bu yöndə ona görə bəzi qapılar bağlanmasa da özümüzə, məsələn, işlə, ən azından tutaq ki, bir işlə təmin edilə bilmirik və məcbur oluruq, məsəl üçün, öz ixtisasımız üzrə deyil, artıq düşüb küçədə satıcı kimi də hətta işləməyə razı olaq, hazır olaq. Və ona görə biraz, yəni, bu yöndə belə boğulmalar var, boğulmalar var. Mən çox istəyərdim ki, yəni insanlarımızda bu xof yığışsın. Yəni ki, demokratik sivil bir dövlətdə yaşayırıqsa, burada söz azadlığı da olmalıdır. İnsan öz fikrini azad şəkildə bildirə bilməlidir. Və ona şübhəsiz ki, subyektiv yanaşmalar ola bilər. Hər kəsin yəni öz fikirləri var. Tamam, təşəkkür edirəm sizə. Mən sizə çox təşəkkür edirəm. Sağ ol. Dəyərli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız tanınmış reper Anar Nağlıbaz idi. Siz müzakirə etdiyimiz məsələyə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.